Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Tofiq Bəhrəmov adına Respublika stadionunun tanınmış diktoru Ramiz Qafarovun qəfil halı pisləşib. Referans azın xəbərinə görə hadisə Challenge Kuboku çərçivəsində kişi voleybolçulardan ibarət Əxari Bülbülə Şuşa komandasının 1-32 final mərhələsində Slovakiyanın Spartak Miyava kollektivi ilə mübarizə aparan zaman yaşanıb. O, Bakıda baş tutan qarşılaşmanı izləyənlər arasında olub. Ramiz Qafarov infarkt keçirib və həkimlər ona təcili yardım göstərib.